Adamı 2 il bundan qabaq lüt soyundurub maşına basırlar. Xalq etiraz edir. Baxın görün bu rejim neyini? Kadırlar yalip her yerde. Hemen hayata bakın, bak kişi belası olar ha. Güriyyatta olan bu değil İlham Əliyevdi. Bak budur senin münasibeti. Sen de İlham Əliyev gibi olmasan ananı ağlatacak. Anamızı minəcə yüzlü silamamınızdan İlham Əliyev. Başa düşün. Güriyyatınız namusunuz olsun. Görün dövlətə bir bakın. Deməli polisi qanun hərəkətinə etiraz edən xalqın etirazına uyub o polisi cəzalandırmaq əvəzinə Amerika'daki kimin, Fransa'daki kimin qoşun yeridir, əlavə böyük polis qüvvələrin yeridir həmin həyətə, həmin binanın bütün evlərə girirlər, kadırlar var, kimsə çəkib göndəribdir. Baxmın, evdə qadındır, qızdır, alt paltandadır, geyimlidir, lütdür, yataqdadır, hamamdadır. Girib cəmatın evinə çıxadır uşaqların, incidirlər. Vahimə yaratmaq üçün. Sənin binamus millet olduğunu sənə qandırmaq üçün. Başa düşürsünüz bunu siz. Anlayırsınız nə baş verir, nə bu nə rejimdə anlayırsınız yoksa yox. Sənin bir millet kimi binamus olduğunu, nakişi olduğunu, bir qiyyət olduğunu sənə inandırmaq üçün. Bu aksiyanı həyata keçirib İlham Əliyev. Qoşunu yeridir evlərə, qanunsuz qadasız, əlində qərar olmadan girir evlərə, xalqın yatağından əlini götürür. Ananın əlindən oğlunu aparır, nişanlının nereden gəlin evinin ərini aparır ki, yox, sən dürənləri buradan zibil atmırsan. Məsələ budur dostlar. Bu rejimin mahiyyəti budur. Bunun nə demək olduğunu sən bir xalq kimi bilməlisən, anlamalısan ki, qarşında duran düşməndir, düşmən. Düşmənlə düşmən kimi rəftar eləməlisən. Və sən psixoloji olaraq buna hazır olmalısan. Bilməlisən ki, ölümün var, üstünə gələn binamız düşməndir, o səni hər an öldürmə fikrindədir və öldürəcək. Səni alçaldacaq, arvadının qarşısında, bazının qarşısında, gəlinin qarşısında, oğlu, ailənin qarşısında. Sənə sındırmağa çalışır bu rejim. Məsələ budur. Neçə ildir mən bunu deyirəm. Evlərə girib, baxın gör nələr eləyirlər. Yenə deyirəm, polisi cəzalandırmaq əvəzinə, bu həmin İlham Əliyevdə bilirsiniz. 2005-ci 26 noyabrında xalqı Bakı tornaşdılar. Bütün dünya göyə qalxdı, Avropa ki cəzalandırmalısınız. İlham Əliyevin özünün çıxışı var. Televiziyada. Dedi Avropa polislere cəzalandırmağı tələb edirdi. Mən qoymadım. Necə ki mən hakimiyyətdəyəm, polis cəzalandırılmayacaq. Xatırlayırsınız mı? Bu sözü deyən adamdan prezident çıxmaz, rəhbər çıxmaz, lider çıxmaz. Bu düşmən sözüdür, anlayın bunu dostlar. Millət bunu başa düşün.